Ukrayna ordusundan Rus qoşunlarına sarsıdıcı zərbə. Ukraynaya dəstək üçün videonu bəyənib Kırım Ukraynadır yazar. Ukrayna silahlı qüvvələri Kiyev yaxınlığındakı bir neçə yaşayış məntəqəsindən Rus ordusunu vurub çıxarıb. Alpaz xəbər verir ki, bu barədə vertical məlumat yayıb. Biz döyüş yerlərini təslim etməyəcəyik, Rusların itkiləri ağırdır. Ukrayna irəli, yalnız irəli. Ukrayna silahlı qüvvələrini sevənlər bu çətin və vacib bir gecədir deyə bildirilib. Ermənilər Xocalının bu kəndindən köçürülüb. Qarabağın sülh məramları nəzarətində olan hissəsindəki Xocalı rayonunun Pirlər kəndinin əhalisi köçürülüb. Konkret az ay sonra istinadla xəbər verir ki, bu barədə qondarma rejim nümayəndələri məlumat verib. Məlumatda qeyd olunur ki, kənd əhalisinin bir hissəsi uşaqlar, qocalar və yaşlılar kənddən çıxarılıb. Putin vəhşiliklərə görə cavab verəcək. ABŞ Senatı Putini hərbi cinayətkar kimi tanıyıb. ABŞ Senatı Rusiya Federasiyası prezidentini hərbi cinayətkar kimi pisləyən qətnamə qəbul edib. Qətnamə hər iki partiyanın senatorları tərəfindən dəstəklənib Reuters agentliyi xəbər verib. Senat Putinin rəhbərliyi altında Rusiya silahlı qüvvələri tərəfindən insanlığa qarşı zorakılıq və hərbi cinayətləri qətiyyətlə pisləyib. Respublikaçı senator Lindsey Graham tərəfindən təqdim olunan qətnamədə Haqadakı beynəlxalq məhkəməyə və digər ölkələrə Rusiya Federasiyasının Ukraynaya hərbi müdaxiləsi zamanı Putin rejiminin törətdiyi hərbi cinayətləri diqqətlə araşdırmağa çağırış edilib. Bu cinayətkar əməllər hərbi cinayətlərin diqqətlə araşdırılmasını tələb edir. Biz hamımız, demokratlar və respublikaçılar bu zalda birləşərək bəyan edirik ki, Vladimir Putin Ukrayna xalqına qarşı törətdiyi vəhşiliklərə görə məsuliyyətdən yaxa qurtara bilməz senatda demokratik çoxluğun lideri Chuck Schumer bəyan edib. Senatın qərarı partiyaların Joe Biden administrasiyasının Putinin təcavüzünə qarşı sərt mövqeyini dəstəklədiklərini nümayiş etdirib. Xatırladaq ki, Haqadakı Beynəlxalq Məhkəmənin prokuroru Kərim Xan Ukraynadakı vəziyyətin rəsmi araşdırılması barədə qərar qəbul edib. İran vətəndaşı Qubadlı postundan keçməklə Ermənistana narkotik aparmaq istədi foto. Dövlət Gömrük Komitəsinin Cənub Ərazi Baş Gömrük İdarəsinin Qubadlı Gömrük postunda Azərbaycan ərazisindən transit keçməklə İrandan Ermənistana yük aparan qonşu ölkə vətəndaşının idarə etdiyi Mercedes-Benz Axur markalı yük nəqliyyat vasitəsi gömrük nəzarəti zamanı saxlanılıb və sürücüdən avtomobildə gömrük nəzarətindən gizlədilən gömrük nəzarətinə mütləq bəyan edilməli olan hər hansı predmetlərin, o cümlədən narkotik və psixotrop maddələrin olub-olmaması soruşulub. Komitədən verilən məlumata görə sürücü idarə etdiyi avtomobildə mütləq bəyan edilməli və gömrük nəzarətindən gizlədilmiş heç bir predmetin olmadığını bildirib. Bundan sonra avtomobil əsaslı yoxlanılıb və yük nəqliyyat vasitəsinin kabinəsində gizlədilən 4,017 qram narkotik vasitə həşiş qətranı 8 ədəd üzərində tip 20 nişanəsi olan metadon həbləri. Üzərində alprazolam birim yazısı olan konvolyut kəsiyində 2 ədəd həb və 30,132 qram narkotik vasitəlik aşkar edilib. Faktla bağlı araşdırma aparılıb. Xatırladaq ki, metadon dövriyyəsi məhdudlaşdırılan narkotik vasitələrin ikinci siyasına daxildir və 8 ədəd həbdə metadonun təsir maddəsinin ümumi miqdarı 0,16 qram təşkil edir. Alprazolam isə dövriyyəsinə nəzarət edilən psixotrop maddələrin üçüncü siyasına daxildir və 2 ədəd həbdə alprazolamın təsir maddəsinin ümumi miqdarı 0,002 qram təşkil edir. Tarixi fürsət yaranıb Qazaxın 7 Naxçıvanın bir kəndi işğaldan azad olunmalıdır İlyas İsmayılov. İrəvan Azərbaycanla problemlərin real həllinə nail olmağa çalışmaqdansa demagogiya ilə məşğuldur. Bu isə Azərbaycanın ərazi bütövlüyü məsələsinin sülh yolu ilə həllini çətinləşdirir və rəsmi Bakını yenidən digər vasitələrə əl atmağa vadar edir. Ədalət Partiyasının sədri hüquq elmləri doktoru İlyas İsmayılov açıqlamasında belə deyib. Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan Azərbaycan Xarici İşlər Nazirliyinin təklifinə cavabını şərh edən partiya sədri vurğulayıb ki, rəsmi İrəvanın mövqeyi sülhə xidmət etmir və prosesləri yenidən qarşı durmalara sürükləyir. Haşiyə xatırladaq ki, Azərbaycan Xarici İşlər Nazirliyi Ermənistana 5 maddədən ibarət təklif ünvanlamışdı. Təkliflərdən biri də tərəflərin bir-birinin ərazi bütövlüyünü tanımasıdır. Ermənistan Xarici İşlər Naziri isə cavabında bildirib ki, irəli sürülən bu prinsiplər aktual deyil. Çünki hər iki dövlət hələ 1991-ci il dekabrın 8-də müstəqil dövlətlər birliyinin yaradılması haqqında sazişi imzalayaraq bir-birinin ərazi bütövlüyünü tanıyıb və bir-birlərinə qarşı ərazi iddialarının olmadığını qəbul edib. Təklifdə qeyd olunan məqamlar mövcud problemlərin bütün gündəliyini tam əks etdirmir. Erməni tərəfi üçün arsaq ermənilərinin hüquq və azadlıqlarının aydın təminatları Dağlı Qarabağın statusunun yekun dəqiqləşdirilməsi prinsip və əsasdır Mirzoyan Armen Presse müsahibəsində bildirmişdi. İlyas İsmayılov isə Mirzoyana cavabında qeyd edib ki, əvvəli Azərbaycan Prezidenti 07 iyul 2021 tarixli fərmanında Qarabağın hüquqi statusunu artıq müəyyənləşdirib. Fərmanın 1.6.
maddəsində bu bölgə Qarabağ İqtisadi Rayonu adlandırılıb. Konstitusiyamızın 7 maddəsinin 1-ci bəndinə əsasən Azərbaycan dövləti demokratik, hüquqi, dünyəvi, unitar respublikadır. Unitar dövlət olduğumuzdan ölkə ərazisindəki heç bir rayona o cümlədən Qarabağa xüsusi status verilə bilməz. Hətta Azərbaycan hakimiyyəti istəsə belə bu addımı atmaq hüququna malik deyil. Çünki Konstitusiyamızın 155-ci maddəsinə görə referenduma çıxarılması mümkün olmayan maddələrdən biri də 7-ci maddədir. Maddə 155. Azərbaycan Respublikasının Konstitusiyasında dəyişikliklər təklif edilməsi təşəbbüsünün məhdudlaşdırılması bu Konstitusiyanın 1-ci, 2-ci, 6-cı, 7-ci, 8-ci və 21-ci maddələrini dəyişikliklər və ya onların ləğv edilməsi haqqında. 3-cü fəslində nəzərdə tutulmuş insan və vətəndaş hüquqları və azadlıqlarının ləğvi və ya Azərbaycan Respublikasının tərəfdar çıxdığı beynəlxalq müqavilələrdə nəzərdə tutulduğundan daha artıq dərəcədə məhdudlaşdırılması haqqında təkliflər referenduma çıxarıla bilməz. Yəni, Qarabağa hansı status verilməsi perspektivi yoxdur və ermənilər boş xəyallarından vaz keçib reallıqla razılaşmalıdırlar. O ki, qaldı dövlətlərin bir-birinin ərazi bütövlüyünü hələ 1991-ci ildə tanıması məsələsinə İlyas İsmailovun fikrinci əgər belədirsə, Azərbaycan Ermənistandan dərhal eksklavlarımızı boşaltmağı tələb etməlidir. Bilirsiniz ki, Qazax rayonunun 7 Naxçıvanın isə bir kəndi hələ də erməni işğalı altındadır. Əgər Ermənistan bizim ərazi bütövlüyümüzü tanıyırsa, onda dərhal həmin əraziləri tərk etməlidir. Bundan imtina edərsə, Azərbaycan beynəlxalq hüquq normalarını əsas götürüb işğalçıları öz ərazisindən qovmalıdır. Necə ki, 44 günlük müharibədə bunu etdi. Ukrayna Prezident Ofisi Təbii ki, biz tərəfdaşlarımızın danışıqlar prosesində fəal tərəf kimi qalmaq cəhdini başa düşürük. İsveç və ya Avstriyanın neytrallıq modelləri haqqında sözlər buradan gəlir. Amma Ukrayna indi Rusiya ilə birbaşa müharibə vəziyyətindədir. Bunu Ukrayna Prezident Ofisi rəhbərinin müşaviri Mikhailo Podolyak Telegram kanalında yazıb. Buna görə də yalnız Ukrayna modeli ola bilər və yalnız təsdiqlənmiş təhlükəsizlik zəmanətləri ilə. Başqa model və ya seçimlər yoxdur. Bunun mənası nədir? Birincisi, mütləq və məhz effektiv təhlükəsizlik zəmanətləri, protokol və ya Budapeşt sayağı yox. Bu isə o deməkdir ki, zəmanəti imzalayan dövlətlər Ukraynaya hücum zamanı bugün olduğu kimi kənarda durmurlar. Münaqişədə Ukraynanın tərəfində fəal iştirak edir və rəsmi şəkildə bizə lazımi qədər silah sursat verirlər. İkincisi, Ukrayna artıq qanadlı raketlərdən səmanı bağlamağa imkan verən və ya imkan verməyən bürokratik prosedurlardan asılı olmaq istəmir. Səmanın mütləq bağlanacağına dair birbaşa və sərt təminatlara ehtiyacımız var, Prezident Ofisinin rəsmisi vurğulayır. O əlavə edib ki, Ukrayna heç vaxt qonşularını hücum edən və ya etməyi planlaşdıran militarist dövlət olmayıb. Buna görə də bugün Ukrayna aydın şəkildə müəyyən edilmiş təhlükəsizlik zəmanətləri ilə həqiqətən güclü müttəfiqliyə sahib olmaq istəyir. Qeyd edək ki, Ukraynanın nüvə silahlarının yayılmaması haqqında müqaviləyə qoşulması ilə əlaqədar təhlükəsizlik təminatlarına dair memorandum Ukraynanın nüvə silahlarının qarşısının alınması müqaviləsinə qoşulması ilə əlaqədar təhlükəsizlik təminatlarına dair dövlətlərarası sənəddir. 1994-cü ildə Ukrayna, Rusiya, Böyük Britaniya və ABŞ liderləri tərəfindən imzalanıb və hələ də heç bir dövlət tərəfindən ratifikasiya edilməyib.